Hamas-İsrail müharibəsinin ağır fəsadları üzə çıxır. 2,3 milyon insanın yaşadığı Qəzza zolağında təxminən 1 milyon insanda yoluxucu xəstəliyə aşkar olunub. Bu barədə Fələstinin Anklavdakı Səhiyyə Nazirliyindən bildirilib. Qeyd olunub ki, BMT bununla bağlı tədbir görməlidir. Nazirliyin sözcüsü Əşrəf Əl-Qudra bildirib ki, hazırda xəstəliklərin müalicəsi üçün lazımı tibbi imkanlar mövcud deyil. 7 oktyabr 2023-cü ildən Qəzzada 152 səhiyyə müəssisəsi hücuma məruz qalıb, 31 xəstəxana yararsız hala düşüb.